Rusiyanın Ulyanovsk vilayətinin Kuzovatovo qəsəbəsində yanacaq doldurma məntəqəsində partlayış və yanğın baş verib. Məlumatı Rusiya mətbuatı yayıb. Yanğına səbəb yanacaq doldurma məntəqəsində qaz daşıyan maşının partlaması olub. 100 kvadrat metri əhatə edən yanğın nəticəsində zərər çəkənlər olub. Yanğın söndürülüb. Qeyd edək ki, son vaxtlar Rusiyada yanğınların sayı kəskin şəkildə artıb.